Salam əziz abituriyentlər. Dövlət İmtahan Mərkəzinin ənənəvi olaraq buraxılış imtahanlarında istifadə etdiyi sual tiplərindən biri fonetika bölməsinə aiddir. Fonetika bölməsinin arfoqrafiya və arifeyiya mövzusu üzrə xüsusən tənzimlənən bu testlərdən bir nümunəyə baxırıq. 2 il əvvəlki buraxılış imtahanı sual nümunəsidir. Hansı sözlərin tələffüsü doğru verilmişdir? 1. dar yarkən olmalıdı, açıq sait qapalı ı-ya keçməldi. Deməli bu səhvdir. Çıxdı. Həvəskar yada saxlayırıq. Kar və k şəkilçilərində də dəyişiklik olmur tələffüz zamanı. O zaman bu doğrudur. Mühürrəmək söz sonunda tək hecalı sözlərdə ç ç səsini verə bilər, amma çox hecalı, yəni 2 və daha artıq hecalı sözlərdə ç özündən sonra heç nə gəlməzsə və ya hətta samitlə şəkilçi söz gələrsə ix səsini verməli idi. Ona görə bu da yanlışdır. Nəvazi şikar A səsi uzanır. Karvakə yuxarıda qeyd etdiyim kimi təşdiliyə məruz qalmır olduğu kimi burada qalır. Deməli tələffüz doğrudur. Təəccüb, incikli, sait qoşalığı olan sözlərdən biri düşür, digəri uzun tələffüz olunur. Bu hissə doğrudur. Amma Azərbaycan dilində qoşa yazılıb da fərqlənən samitlər p p, -p t t, ç ç, q q samitləridir ki, yığda ola da bilər, olmay da bilər. İyyat iyənin tərkibində olanda səs düşməsi olur dəyişiliyə məruz qalır. Qoşacıqda heç bir dəyişilik yoxdur. Deməli burada tələffüzdə c-nin biri olmalı idi və söz sonunda b, d, g, c samitlərinin işlənmə qaydası var ki, özündən sonra heç nə gəlməzsə b keçir qarşılığı p-yə. O zaman bu səhvdir. Qaranlıq sözündə isə q söz sonunda x kimi tələffüz olunur. Deməli bunun da tələffüsü doğru verilmişdir. Müvafiq olaraq düzgün cavab 2 4 6 A variantı.